Bəli, sürətlə reallaşan böyük qayıdış plana uyğun və mərhələli şəkildə davam etdirilir. İşğaldan azad edilən ərazilərə qayıdan ailələrin sayı günü-gündən artır. Demək olar ki, hər həftə, hər ay onlarla ailə öz yurtlarına qovuşur. Böyük qayıdışın reallaşdırıldığı Füzuli şəhəri kimi. Əməkdaşlarımız bu dəfə Füzuliyə Füzulilərin yurt sevincini bölüşməyə gediblər. Gəlin birlikdə izləyək. 30 illik işğal dövründə düşmən tapdağı altında qalan torpaqlarımız, şəhərlərimiz, yaşayış məntəqələri və infrastruktur obyektlərimiz tamamilə dağıdıldı. Milli mədəni irsimiz məhv oldu, təbii sərvətlərimiz talan edildi. 1 milyondan artıq soydaşımız evlərindən didərgin salındı. ...44 günlük vətən müharibəsində qazanılan zəfərdən sonra dövlətin mühüm hədəflərindən biri işğaldan azad edilən ərazilərimizin bərpası və keçmiş məcburi köçkünlərin doğma yurtlarına qayıdışını təmin etmək idi. Son illər ərzində reallaşdırılan layihələr onu deməyə əsas verir ki, qarşıya qoyulan vəzifələrin öhdəsindən layiqincə gəlinir. Beləliklə, 30 illik həsrət bitdi və işğaldan azad olunan digər rayonlarımız kimi Füzuliyə də böyük qayıdış reallaşdı. Füzuli sakinləri illərdir həsrətini çəkdikləri doğma torpaqlarına əbədi yaşayıb yaratmaq üçün geri döndülər. Öz qayıdışları ilə doğma torpaqlara yenidən həyat gətirdilər. Biz də bu dəfə Füzuliyə Füzulilərin yurt sevincini bölüşməyə gəlmişik. Mənim bax, bu çəkirsiniz, bu tərəfdə. Bax, bu son binalar, bax, o deyə o maşınlar işləyir. Orada mənim həyatım vardı, 12 sot, 2 mərtəbəli evim vardı. Hamısı sökülüb dağılıb. Gəlirdin, adam belə dəhşətə gəlirdi ki, ay Allah, yəni dünyada belə millət olar. Hə, nə var, hamısını dağıtmışdılar. Füzuli yox idi. Füzulini gəldim, mən qəbrəstanını tapanda, təsəvvürlə o qədər sevindim ki, möcüzəli şeylər baş verir. Allahın bir mismarın simin tapmağı olmayan bir yerdə bugün belə böyük bir qəsəbə salınıb. Gəlmişik, gözəl binalar tikiblər, qardaşıma da ev veriblər, oğluma da ev veriblər, mənə də ev veriblər. Gəlmişik, indi buradayıq, hər şey yaxşıdır, Allaha şükür. Torpaqlarımız azad olunandan sonra çox sevindim, elə həmən bir gündən də başladım ofisdə mən bir işlərimi qablaşdırdım ki, mən öz doğma, ana yurduma, öz torpağıma, öz vətənimə gedirəm. Nazilə xanım bura gəldikləri ilk günləri də xatırlayır. Qazımız, suyumuz, işığımız gələn bir gündən də hər bir şəraitimiz yəni yaxşıdır. Gedirlər üçün köçürmüş. Sevincimin həddi hüdudu olmadı. Yaxşıdır, düşüb oynayıram aşağıda. Məktəbin də şəraiti çox yaxşıdır. Məktəbdə dostlarım da var. Qeyd edək ki, şəhərdə 1-ci yaşayış məhəlləsində 836 mənzil olan 38 bina inşa olunub. Artıq məhəlləyə 822 ailə köçürülüb ki, bu da 3132 nəfərin köçkünlük həyatının başa çatmağı deməkdir. Emin Babayev, Fidan Səfər, Space Xəbər, Füzuli.